Jerome Barakın kəşf etdiyi yeni plastik növləri bir neçə dəqiqədə suda həll olunur. Ən maraqlısı da budur ki, suda həll olunan plastik heç bir canlıya zərər vermir. Alimin iddiasına görə, onu hətta yemək də olar. Plastik stəkanlar təbiətdə 50 il, plastik qablar isə 450 il qala bilir. Mən elə bir material hazırlamaq istədim ki, o həm plastikə bənzəsin, ucuz başa gəlsin, həm də təbiətə zərər vurmadan suda ərisin. Hazırladığımız pseftoplastik 100% ekoloji təmiz materiallardan hazırlanıb. Suda tamamilə həll olunur və təbiətin bir hissəsinə çevrilir. Mütəxəssis bildirib ki, pseftoplastikin hazırlanması heç də mürəkkəb deyil. Bu günə qədər plastik materialların hazırlanması üçün istifadə olunan texnika, yer kürəsini çirklənmədən qoruyacaq yeni növ materialın istehsalında da istifadə oluna bilər. Onu qida məhsullarının qablaşdırılmasında və adi plastikin istifadə edildiyi bütün sahələrdə istifadə etmək olar.